Vaxtınız xeyir. Bu bizik Sözxan verilişində növbəti buraxılışı. Bugün çox maraqlı bir şəxsə. Yazıcı, publisist, düşüncə adamı, satirik nasir Oktay Əliyev Ərgünəşə həsr etmişik. Maraqlı gələ bilər ki, birdən-birə vətənpərvərlik mövzusundan sonra biz satirik janra niyə keçid etdik? Bunu birazdan biləcəksiniz, amma xatırladım ki, Sözxan verilişi Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi, Kitabxana Net Milli Virtual Elektron Kitabxana, yenimedia.net portalı və tv8.az internet televiziyasının bircə layihəsidir və bu layihədə siz Azərbaycan ədəbiyyatı, Azərbaycan mədəniyyəti, Azərbaycan humanitar, kulturoloji, kreativ düşüncəsində baş verən proseslərlə bağlı və bu proseslərdə fəal iştirak edən şəxsiyyətlərlə əlaqədar müxtəlif məsələləri özündə əks etdirən silsilə proqram buraxılışlara baxacaqsınız. Oktay mənim, xoş gördük. Necəsiniz? Çox sağ olun. Mən bilirəm ki, siz çox həlim bir adamsınız. Baxmayaraq ki, yaradıcılığınıza fikir verəndə, baxmayaraq ki, sizin indiyə qədər ömür yolunuza diqqətlə nəzər salanda görürük ki, həyatınız heç də həlim olmayıb. Və mən onu da xatırladım ki, dostlar, Oktay müəllim Azərbaycanda, keçmiş MDB ölkələrində, daha doğrusu keçmiş SSR respublikalarında və indiki MDB ölkələrində, qardaş Türkiyədə, İranda və hətta Amerika Birləşmiş Ştatlarında kitabları nəşr olmuş, əsərləri tərcümə olunaraq yayımlanmış bir satirik yazıcıdır. Onun satirasında, necə ki, Əbdürrəhim bəy Haqverdiyevin satirasında bu xalqa bir məhəbbət var. Ola bilər ki, yerli olduğuna görə də üst-üstə çıxır. Onun satirik əsərlərində də bu məhəbbəti görürük. Və onu da bildirim ki, Oktay müəllim həm də Mətbuat Şurasının, Ağsaqqallar Şurasının üzvüdür, Mətbuat Şurasında. Ağıllar. Bəli, ağıllar daha doğrusu. Ağsaqqal, ağıl. Ağıl jurnalistlər, bəli. Eyni zamanda özünün də çox maraqlı bir Ərgünəş öz təxəllüsünə uyğun olaraq bir nəşriyyatın da sahibidir. Oktay müəllim, necəsiniz? Nə var, nə yox? Təşəkkür edirəm sizə. Çox sağ olun. İllər keçir və sizin doğulduğunuz, vaxtı ilə azadlığı uğrunda, müstəqilliyi uğrunda vuruşduğunuz Azərbaycan da inkişaf edir. Amma Azərbaycanın yaralı bir yeri var. Bəli. Dağlı Qarabağ və ümumiyyətlə Qarabağ onun ətrafındakı torpaqlar. Hansı ki, üzərinə qonşularımız, işğalçılar tərəfindən tapdaq altında inildiyir. Və siz Füzuli rayonundan olan bir İctimai dövlət xadimi, belə deyək, çünki bildiyimiz görə o vaxt icra hakiminin mavini işləmişsiniz. Eyni zamanda həm də redaktor, mədəniyyət xadimi, qəzet redaktoru olaraq, orada böyük bir mətbəənin direktoru olaraq siz, bəli, siz bu barədə qısaca məlumat verərsiniz, amma bilmək istərdim ki, iki yerə parçalanmış Füzuli bu sizə necə təsir eləyir? Bundan da başlayaq. Çünki verilişimiz daha çox istərdim ki, müəyyən xatirələri yada salmaqla başlasın. Bəli, Füzuli təbiətən gözəl və əsrarəngiz bir görüşə malikdir. Eyni zamanda Füzuli rayonu elə bir strateji məqamda yerləşib ki, onu deməmək olmaz. Çünki Füzuli Araz boyu əsasən zonasında bölgəsindədir və Füzulidən Bakı, Naxçıvan, dəmir yolu və Bakı-Naxçıvan magistral yol keçir və bu o deməkdir ki, Füzulidən Cəbrayla, Zəngilana, Qubadlıya, eyni zamanda Laçına, eyni zamanda Şuşanın özünə birbaşa yol gedir. Həm də Cənubi Azərbaycana da yaxın. Həm də Cənubi Azərbaycanla Araz boyu sərhəddir. Bəli. Sərhəddir və bu sərhəd vaxtı ilə bir olan Azərbaycanı sonradan o mənfur müqavilə imperiyaların parçalanması nəticəsidir. Və Araz çayı indi olub ayrılıq çayı. Oktay müəllim, uşaqlığınızı necə xatırlanırsınız? Uşaqlığımız, gəncliyimiz bizim kənddə keçib. Sonra bizim insanlar, kəndin adamları malqara ilə məşğullar və eyni zamanda bizim ailənin durumu elə idi ki, biz dağlara gedərdik. Biz dağlara gedərdik. Yay aranda, yay dağlarda, qışı aranda. Hansı dağlara gedərdik? Füzulidə dağ məncə Füzulidən yoxdur. Füzulidən gedərdik Kəlbəcər.
İndi görüş siyan deyəndə biz Qara Kisə yaylaqlarına... Azərbaycan köçü demək olardımı ona, o getməyə? Bəli, Azərbaycan, bilirsiniz nətər, əslində o yerlərə biz gedirdik ki, bizim kənddən olan vaxtı ilə bəylər, imkanlı şəxslər öz malqaralarını, əhalisini yaylaqda saxlayardılar və o yerlər dədə-baba yerləridir. Hətta Qərbi Azərbaycan torpaqlarına gedir çıxardılar. Qərbi Azərbaycan torpaqları düz Göyçə gölünə qədər, Zəngibasara qədər, İravana qədər torpaqlardır. Orada görürsüz yan yaylaqları, Bazarçay, ondan sonra Sandıqlı və digər gözəl dağ, bizim Şırşır bulaqları, o yerlər çox məxməri olan gözəl, yerlər, gözəl yerlərdir və mal qaranın bəslənməsi, eləcə də insanların istirahat eləməsi üçün çox möhtəşəm bir gözəlliyə malikdir. Həm də sərvətləri var idi. Oktavam, necə düşünürsünüz? Siz bayaq bir söz işlətdiniz, ayrılıq çayı arası. Bəlkə biz həddini artıq Sovet dövründə də vardı, Cənub Həsrətli şeirlər, Süleyman Rüstəmiyev, Mirzə İbrahimov, Mədinə Gülgün, Əli Tünə və digərləri, Həsruzan Nətta. Siz necə düşünürsünüz? Çox ağlayıb sırıldadığımıza görədir bəlkə də. Nəinki Cənub əlimizdən hələ ki birləşməmişik. Hətta əlimizdə olan Dağlı Qarabağ və Qarabağ ətrafı torpaqlarda verdi. Necə düşünürsün? Bir düşüncə adamı kimi. Bilirsiniz. Biraz poetik bir sualdır əlbəttə ki bu. Əlbəttə. Mən həmişə düşünürəm və Azərbaycanın bu qədər zaman-zaman təhdidlərə məruz qalması, zaman-zaman bizim Azərbaycan xalqının həyatı həmişə torpaqla bağlıdır. Əkin-biçinlə bağlıdır, malqara ilə bağlıdır. Oturaq xalqında belə də olmalıdır. Həm də sakit və səmimiyyətə doğru, insanlığa meyilli xüsusiyyətlərə malik xalqdır. Və ona görə də bu xalqın torpaqları zaman-zaman nə üçün belə hissə-hissə zaman-zaman bölünübdür, əlindən alınıbdır. Cənub Azərbaycana çönüb, Şimali Azərbaycana Şimali Azərbaycana çönüb, Qərbi Azərbaycana çönüb, Qərbi Azərbaycan torpaqları. Mən bizim milli qəhrəman Köroğlu Rəhimov haqqında bir kitab yazmışam. Bəli. 20-ci əsrin Köroğlusu. O kitabda Azərbaycan, Qərbi Azərbaycandan və İravan xanlığının tarixi də var. Və İravan xanlığının tarixi həmişə Azərbaycanlılar rəhbəri eləyiblər İravana. Bəli. Və siz bilirsiniz ki, o vaxt... İravan xanlığı deyil, Erməni xanlığı deyil, İravan xanlığıdır. Mən sizə deyim ki, o vaxtı o mənfur sülh müqaviləsi adlandırılan müqavilədə, girisində Türkmənçay müqavilələri, o müqavilələr əsasında Ermənistan dövlətinin yaradılması üçün Rusiyanın sözsüz ki təklifidir və mən deyərdim ki, o vaxtı söz Azərbaycan xalqı heç vaxt razı olmazdı ki, möhtəşəm bir vətən olan İravan şəhərini siz ermənilərə deyirəsiniz. Təəssüflər olsun ki, bu baş verdi. Mən təəssüflər olsun ki, burada bir şey qeyd eləmək istəyirəm ki, o vaxt İravana ermənilərin gəlişi eyni zamanda Türkiyədən 80 min ailə köçürülüb. 30 min ailə İrandan köçürülüb. Və bu qədər bufer zonası yaradıldı. Bu qədər əhalinin köçürülməsindən sonra sözsüz ki, o əhalinin yerləşdirilməsi və yerli əhalinin sıxışdırılması başlayıb. Və bu sıxışdırılma da gətirildi, bizim o torpaqların itirilməsinə çıxartdı və Ermənistan kimi qondarma bir dövlət yaratdılar. İndi həmin Ermənistan təkcə Azərbaycana demir. Eyni zamanda Türkiyənin dağlıq hissəsinə, Van Gölü ətrafına, o tərəflərdə biz dövlətimiz olub, Nağarif. Eyni zamanda Gürcüstanın Xalkalakiya, o biraz meyilləri var. Hətta Rusiyanın Rostov vilayətinə qədər bunlar. Bilirsiniz də onların bir böyük yer gəlmişəm, mən bilirəm ki, siz bütöv Azərbaycan və milli qəhrəmanlarla bağlı silsilə kitablar müəllifisiniz. Bəzilərini həm müəllifsiniz, bəzilərini öz müəllifiniz. Mən indi baxıram kitablarınız haqqında. Heydər Əliyev və Azərbaycan milli qəhrəmanları Müqəddəs Amal, sonra Əbədiyyətə qovuşan Köroğlu, Zakir Zeynalov, Fenomaniyə və digər kitablarınızda. Siz milli qəhrəman mövzusuna toxunursunuz. Birdən-birə biz sizi yəni yumoristik, satirik müəllif, əsərlər müəllifi kimi tanıyırıq və birdən-birə siz tarixi sənədli və publisistik kitablar yazmağa başladınız və burada milli qəhrəman necə olmalıdır? Bu fenomeni
ən azı poetik cəhətinə onun fəlsəfəsini açmağa çalışdır. Səbəbi nə idi? Yəni bu Qarabağ həsrəti? Səbəbi yoxsa bütün səbəbi, Azərbaycan məhəbbəti, yoxsa nə idi səbəbi? Sözsüz ki, Azərbaycan məhəbbəti, vətəndaşlıq məhəbbəti, torpaq məhəbbəti, elə bu tənsim təəssüf keçir. Bilirsiniz, mənim ilk kitabım Boş Qalan Papaqlar kitabıdır, satirik. Sonra Təzadlar və digər kitablar ki, bunlar satira mövzusu orada genişdir. Genişdir, bəli. Eyni zamanda orada tarixi mövzular var, dədə-baba tarixi hekayələr var. Ona görə siz yəqin o fikirlə deyirsiniz. Yox, mən o oxuculara qəhrəmanlıq, üzr istəyirəm. Bizim hörmətli Sözxan verilişinin tamaşaçılarına bildirim ki, xüsusən də yeni nəslin nümayəndələrinə biz ünvanlanırıq. Çünki internet televiziyasında TV8 telekanalında bu yayımlanacaq. Orada da gənclər daha çox baxırlar. Gənclər xatırladım ki, mən özüm yazıcı kulturoloq olaraq Oktay müəllimin yaradıcılığını çox gözəl bilirəm. Və onu da xatırladım ki, Oktay müəllimin bir neçə kitabı var ki, o kitabların elektron variantını siz kitabxana.net milli elektron portalda kompüterinizdə indirib, smartfondan ya notebookdan oxuya bilərsiniz və orada mən həmişə Oktay müəllimə bəzi yaradıcılıq söhbətləri eləyirdi, haqqında məqaləm də var və Oktay müəllimlə həmişə söhbət eləyəndə bildirirdi ki, bu millətin və bu xalqın gözəl ənənələri var, amma bu cəmiyyətin müəyyən problemləri var. O problemləri də yumoristik və satirik tonda biz tənqid edirik. Yəni, Oktay müəllim tənqid edir, mən də Oktay müəllimin yazdılarını bəzilərini tənqid edirim, bəzilərini tənqid edirim və birdən-birə Oktay müəllim sanki bu satirik yaradıcılığını bir kənara qoydu və milli qəhrəmanlarla məşğul olmağa başladı. Həmişə yaradıcılığına böyük hörmət bəslədiyim Mirzə Cəlil, Sabir və Axundov və digər dünyanın aparıcı yazıcılarından, məşhur yazıcılarından çox bəhrələnmişəm. Eyni zamanda və düşünmüşəm ki, bunlar xalqın yaralarını demək istəyiblər. Bəli. Xalqın çatışmayan, olur hər bir yerdə cəmiyyətdə çatışmayan cəhətlər var. Və bu çatışmayan cəhətləri deyiblər ki, söz var idi zamanda deyirlər ki, tənqid tərbiyədir. Satira, yumor eyni zamanda o xalqın xarakterindən, düşüncəsindən rəli gələnsi olsa da, eyni zamanda onun müəyyən çatışmamazlıqlarını göstərir ki, sizin bunları düzəltmək lazımdır. Gənclərimiz milli qəhrəmanları bəzən tanımırlar. Mən deyəcəm sizə. Bəli, siz çox bu maraqlı bir zaman gəldi, istiqamət götürdünüz. Zaman gəldi, o bizim deyirdi ki, bizim dağlar, o dağlar ki, Qərbi Azərbaycan dağlarıdır. Bəli. İndi o dağların çoxu, o yerlərin çoxu bizim dədə-baba torpaqlarıdır. Və bizim bəylərin, Hacılı bəylərinin otlaq sahələri olublar. Malqarasının otlaq sahələri, əhalisinin istirahət yerləri olublar. Və bu yerlərin işğalı, eyni zamanda Qarabağ hadisələri başlayandan sonra o dövrdə bizim cəmaatın yüzbaşısı olub, Əbdürrəhim bəy olubdur. Hı-hı. Əbdürrəhim bəyin elə bir var dövləti olmayıb, bir silahlı olub, bir də yüzdə atlısı olub. Elədir. Və bu əhalini eyni zamanda torpaqları ermənilərdən, başqa işğalçılardan, vaxtı işğalçılar sözsüz ki, varlanmaq üçün başqalarının mal dövlətində göz tikirdilər. Eyni zamanda ermənilərin hücumlarından qorunmaq üçün o yüzbaşı böyük rol oynayıb. Hətta söz gəzir ki, taxta körpü deyirlər, Şuşa pristavı biraz aran Azərbaycana mənfi münasibətdə olub hansısa, o oradan qorxusundan, Əbdürrəhim bəyin qorxusundan hətta aran Azərbaycana gələ bilməzdi. Çünki Əbdürrəhim bəy onu yaxşı qarşılayırdı. Bəli. Və eyni zamanda başqa hücumçular, aran turan, bilirsiniz də o tərəflərdə qaçaq quldur dəstələrinin oradan da qorunması. Əhalinin qorunması, onun əmlakının qorunması həmin o qəhrəman xalqımızın qəhrəman oğullarının şücaəti nəticəsində olub. Onlar haqqında da mənim əvvəllər əsərlərim olub, tarixi olubdur. Eyni zamanda Hacılar romanı üzərində işləyirəm və sözsüz ki, o bir bədii tarixi və eyni zamanda tərbiyə və əhəmiyyət mahiyyət daşıyan tariximizi əks etdirən bir əsərdir. Mən bu bizim vətənpərvərlik mövzusu ilə demək istəyirəm ki, mənim başlıca mövzumdur indi, xüsusilə başlıca mövzudur və belə düşünürəm ki, bu vətənpərvərlik mövzusunda yazmaq həm də gənclərimizin tərbiyəsinə, mənəvi əxlaqı tərbiyəsinə, yüksək vətənpərvərlik tərbiyəsində böyük rol oynaya bilər. Bu çünki yerdə onların özlərinin nümunəsi gözəl nümunədir. Bizim, mənim Heydər Əliyev və Azərbaycan Milli Qəhrəmanları Müqəddəs Amaldır kitabın adı. Orada 211 nəfər milli qəhrəmanlardan o çirkli yazılıbdır.
211 nəfər milli qəhrəmanlardan hər birisindən eyni səhv, eyni ölçüdə yazılı verilib ki, fərq qoyulmasın. Bəli. Və kitabın yarı hissəsi sözsüz ki, ulu öndərimiz Heydər Əliyevin ordu quruculuğu sahəsində həyata keçirdiyi böyük tədbirlər əks olunub. Yəni, modern Azərbaycan özünü qoruyan Heydər Əliyev özü İlham Əliyevin, hörmətli prezidentimiz İlham Əliyevin ordu quruculuğu sahəsində böyük tədbirləri əks olunub. Çünki ordun varsa, müdafiə olunursa xalq yaşayacaqdır, torpaq yaşayacaqdır. Ona görə də milli qəhrəmanlarımızın bu bir fərmanla olan əsərdir, milli qəhrəmanları ad verilir. Amma sizə deyim ki, Azərbaycanın xalqı döyüşkən xalq olub, tarixən döyüşkən xalq olub, torpağı uğrunda, vətən uğrunda böyük mübariz olub. O döyüşkənliyimizdə saxlayıb, mən bir daha xatırlatmaq istəyirəm ki, Sözxan proqramının növbəti verilişindəsiniz, buraxılışındasınız və bizim qonağımız Oktay Bəndalıoğlu Əliyev Əygünəş, Oktay Əygünəşdir, yazıcı, publisist. Yerəmişə onda xatırladım ki, Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi, siz də bizim dost təşkilatsız birisi gəlmişə partner olaraq işləyirik biz sizinlə. İctimai Birliyi Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə Yeni Azərbaycan Ədəbiyyatında vətənpərvərlik mövzusunda həsr olmuş bir layihə həyata keçirdik. Və biz böyük məmnuniyyətlə sizin milli qəhrəmanlarla bağlı yeni kitabınız və ondan əvvəl kitabların elektron variantını həmin silsilədən hazırladığımız xüsusi bölümdə yerləşdirə bilərik ki, elektron kitabı bütün dünya oxuya bilsin. Çünki bayaq biz sizə dedik, sizin Amerika Birləşmiş Ştatlarında da ingilis dilində kitabınız nəşr olunub. İngilis dilində Orqlas kitabı, uyğun saatı. Və yaxud Azərbaycanda nəşr olunan kitablarınızın tirajı 1000-1500, yəni ola bilər ki, bəzi layihələrdə 2500 olsun, amma siz deyən də çox deyil, düzdürmü? 55 milyonluq, 60 milyonluq Azərbaycanlıların neçə faizinə bu çatacaq? Bu olmasın, yəni elektron variant olsa daha gözəl olar. Sizə mütləq çatdırırım. Oqda mən bu yerdə istəyirdim ki, gənclər üçün sizin həm satirik, yumoristik, həm də ictimai, publisist, fəlsəfi fikirlərini əhatə edən bir aforizmlərinizi dinləyək. Müasir dövrdə bizim dövlətin indiki durumunda, yəni Qarabağ hadisələri hələ başa çatmayıb və işğalçılar hələ oradadılar və bu Qarabağ hadisələri ilə bağlı təkcə deyil, eyni zamanda dünyada baş verən bu dəqiqə dünyada geosiyasi hadisələr, bəli, cəryanlar göstərir ki, dünyada kataklizmlar olacaqdır. Bəli. Yaradırlar. Daha doğrusu süni yaradırlar. Bu cümlədən Azərbaycan da xali deyil bu işlərdən. Ona görə bizim, mən həmişə o gün də çıxışımda dedim ki, bir televiziyada çıxışım var idi. Dedim ki, bugün Azərbaycan gənclərinə, Azərbaycan xalqına vətənpərvərlik, eyni zamanda mənəvi, milli mənəvi tərbiyə məsələsi öncədə olmalıdır. Bəli. Hava su kimi lazımdır. Hava su kimi lazımdır. Çünki bəli, təsir olsun ki, gənclərimizin çoxu vətənpərvərlik, bəli, vətənpərvərlik. Sanki Azərbaycançılıq dan çıxıb hardasa kosmik fəzada uçurlar və bilirsiniz, sizin kimi yazıçılara vətənpərvərliyə müraciət etməsi çox önəmlidir. Çoxu internet əhval-ruhiyyəsi ilə yaşayırlar. İnternetə pisəyir. Gəlin keçək. Gəlin Oktay bəy keçək sizin aforizmlərinə görə ki, bu internet və sosial mediada ayrı təhsil altında düşən gənclər sizin kimi yazıçıları oxuyanda, olan fikirlərlə tanış olanda Azərbaycana, vətənə qayıdırlar ya yox? Buyurun. Ata, ana, bir də vətən dünyada ən ülvi müqəddəs varlığımdır. Harda olursan ol, doğma xalqından böyük, Azərbaycandan möhtəşəmi, əzəmətini, gözəl və təravətini görməzsən. Vətənpərvərlik, vətənini və xalqını sevənlərin hiss və duyğularını özündə təcəssüm etdirən böyük dəyərdir. Vətən torpağına sevgi əkən, ocağının qorunu göz üstündə saxlayan hər kəs şərəflənər. Azərbaycanın tacı Qarabağ, Qarabağın tacı isə Şuşadır. Ata-anaya olan sevgi vətənə olan sevgini formalaşdırır. Milli mənəvi əxlaqi dəyərlərini itirən xalq həmişə məğlub olar. Oddan qorxsan da işığa yönəl, çünki işıqda yaradanın nur payı var. Vətənpərvərlik xalqımızın qan yaddaşı ilə zənginləşəndə möhtəşəm olur. Zaman keçdikcə bu böyük bəşəri hisslər millətimizin, xalqımızın həyatında başlıca meyar olur. Xarakter kimi formalaşır, nəsillərin fəaliyyətində fövqündə dayanır. Ata-ana öz övladına gözəl taxt yarada bilər, amma gözəl baxt verə bilməz. Ata-ananla elə rəftar et ki, onu sən öz övladından gözləyirsən. Kürək olub özünə çəkmə, mişar ol sənə də, mənə də. Çalış insana xas olan gözəl simanı, milli mənəvi dəyərlərini itirməyəsən.
İnsanın iki üzü var, amma adam var ki, min sifətlidir. Sonsuzluqdan qorxmaq lazım deyil, həyatın mənası oradadır. Ziyalılar müqəddəslik, haqq-ədalət, müdriklik, vətənə, xalqa sonsuz məhəbbət mücəssəməsi olsalar, əsl şəxsiyyət kimi tarixdə yaşayırlar. Dünyanın haqq-ədalət tərəzisi indi pasadı, Vaydın müəllim. Təşəkkür edirəm, müəyyən aforizmləri oxudunuz və inanıram ki, bu aforizmlər bizim gənc tamaşaçılar üçün... Elektron variantda həm də o kitabımı göndərəcəm sizə. Müddət. Sözün qüdrəti, kəlamın hikməti kitabı çıxıbdı. Müddət. Sizin bir neçə kitabınız var bizdə, yəni kitabların netə daxil olub orada. Onları da göndərəcəm sizə elektron variantda. Gözəl, böyük məmləti biz ona yerləşdirərik. Sizə çox böyük minnətdar eləyirəm ki, siz, mən sözün düzün deyirəm ki, niyə sizin xətrinizi daha çox istəyirəm? Azərbaycan ədəbiyyatını, Azərbaycan xalqını, Azərbaycan ədəbiyyatının nümunəsində dünya çatdırmaq istəyirsiniz. Və o zamanda bizim ədəbiyyatımızı hardan oxuyurlar? Sizin elektron, ki, internet sizin elektron. Kitabxanda, bəli. Oktay müəllim, mən bilirəm ki, siz həm Dağlıq Qarabağla bağlı vuruşlarda iştirak etmişsiniz. Sizin o yaşadığınız, dünyaya gəldiyiniz yerdə müharibələr gedib, qohum əqrabalarınızdan şəhid olanlar çoxdur. Həm də fərdi həyatda da müəyyən kədərlə, ağır itkilərlə rastlaşmışsınız. Və bütün bu hadisələr sizdə heç də həyat eşqini azaltmayıb. Bu çox gözəldir. Çünki bir çox yazıçılarımız var ki, bir balaca iqtisadi çətinliyə düşən kimi və yaxud bir yaxın adamı onu atanla başlayır ölümdən ancaq yazmaya. Amma sizin əsərlərə baxanda ölümdən çox həyat eşqini görürük. Sanki bu xalqa enerji verirsiniz ki, xalq sən o qədər böyüksən, o qədər nəhəngsən və bu sivilizasiyanın, bu bəşəriyyətin tarixinə elə dəyərlər vermişsən ki, sən kiçik problemləri tez kənara atmalısan və bu böyüklüyü axıra qədər də aparmalısan. Nədir sizdə bu xalqa olan məhəbbət? Səbəbi nədir? Məyər sizin başınıza oyunlar gətirilməyib, məyər bu ictimaiyyətdə olan dələdüzlər, yalancılar, adam aldananlar sizi aldatmayıb, məyər sizdə badalaq gəlməyiblər, məyər sizi, mən bilirəm ki, layiq olduğunuz mükafatları almamanız üçün ərizələr yazan, nə bilim, sizi siyahlardan kənara qoyan adamlar yoxdur mu? Haradadır bu qədər məhəbbət, sevgi? Mən həsəd aparım şəxsən sizin bu enerjinizə. Xalqını sevmək lazımdır, onun adətənənlərini, xüsusən milli mənəvi dəyərlərini həmişə qoruyub saxlamaq lazımdır. Mənim çox böyük arzularımdan biri odur ki, bizim ziyalılar, hamımız, o cümlədən gənclərimiz milli mənəvi dəyərlərimiz ruhunda tərbiyə olunsunlar. Bu siz dedikləriniz həyatımızın reallığıdır və bu dələduzlar həmişə olubdur. Mənim həyatımda olub ki, atam Azərbaycanın ilk sosial səmiyyə qəhrəmanlarından biri olduğu kimi o cümlədən çox böyük işlər görüblər. Böyük yaradıcılıq işləri görüblər, təsərrüfat işlərinin böyük rəhbəri olubdur. Bir neçə əmək və müharibə qəhrəmanı kimi orada medallara sahib olubdur. Lakin sonradan o repressiya dövründə Mircəfər Bağırovla bir işləmisən deyə bunu həbs eləyiblər. Və mən də vətən xaininin oğlu kimi yaşamışam. O ağırlı, acılı illəri yaşamışam və çox məhrumiyyətlərə üzə çıxmışam. Və Azərbaycan... Deməli, hətta siz xalq düşməninin övladı da çıxarılmışsınız, amma xalqa olan sevgisi və izlə... Sonra elə tələ ilə gətirdi ki, mən özüm təşəbbüsündə oldum və onu sözsüz ki, bəraət aldı və o deyilən bəraət aldı, sözsüz ki, onun mükafatları da özünə qayıtdı. Amma yenə də bizim insanların milli xarakteri demirəm, amma bəzilərinin xarakterində belə bir şey var ki, mənfilikləri daha çox qabardırlar. Və olub keçmiş, bəlkə də o insanın həyatına aid olmayan mənfilikləri qabardır və bu yolla ona müəyyən təsirlər eləyirlər. Şəxsiyyəti sanki sındırırlar. O cümlədən o atamla bağlı olan məsələlərlə bağlı mənim də həyatımda çox uzun müddət məni gözüm çıxdıya saldılar, elədilər. Amma biz həyatda, siz onu çox düz dediniz, bizim həyatımız çox da hamar keçməyib, çox zigzaqlı, çox cırmaqlıya demək olar ki, bu həyata gəlmişik, bu dövrət gəlib çıxmışıq, cırmaqlıya. Sonraki dövrlərdə şükürlər olsun ki, biraz Azərbaycanda həyat yarandı, biraz Azərbaycanda haqq-ədalət məsələlərinə baxıldı və indiki dövrümüzdə
düz deyirsiniz ki, cəmiyyətdə mənfi simalar daha çoxdur. Sizə biz böyük yaradıcılıq uğurları arzulayırıq. Biz sizi çox sevirik, yaradıcınızı çox sevirik və xahiş edərdim, verilişin sonunda Elnur bəy də yəqin ki, etiraz eləməz, bizim hörmətli operatorumuz. Verilişin sonunda bir aforizmlərini yenə də oxuyasınız və tamaşaçılarla biz vidalaşaq. Yaxşı adam dəyərli insan cəmiyyətin mənəvi sərvətidir. Kişinin şərəfi sözünün bütövlüyündə, əxlaqı tərbiyəsindədir. Öz talihini ilahidən əfsəl hər kəs özü əməlləri ilə yazır. İnsanlar arasında həmişə sülh, barış, mehribanlıq yaradan şəxsiyyətə əhsən deyirəm. Danışan, tarix yaşadan, müqəddəsləşən daşları qoru, o səni sabaha aparacaq. Düz yolun səmti haradır, əlif haqqın yolu düzdür. Həmişə əqlinə, düşüncənə, ürəyinə, bir də müdriklərin həyat sınavından çıxmış dəyərli məsləhətlərinə güvən, öz talih yolunu tapkinən. Həyatının rəngi hər kəsin düşüncəsinin və varlığının təcəssübüdür. Çörək verən ol ki, çörək kesən olasan. Ailə qurmaq, ayaq üstə durmaqdır. Böyüklərin məsləhətlərinə baxanlar dayaqlı olar, yıxılmaz, xoşbəxt olar. Kirkirə fırlanır, incə kövrək buğda dənələrini əzir, un eləyir, kənara səpələyir, ona ikinci həyat verir. Elə burada da, çörəkdə də biz saxlayaq, Oktan müəllim. Verilişimizin vaxtı təəssüflü olsun ki, qısa olduğuna görə. Amma mən fikirləşirəm ki, bu buraxılışda biz çox maraqlı bir həm söhbətdə gözəl bir insan, Azərbaycan xalqının gözəl evladı, yazıcı publisist Oktay Ərgünəşdə bir söhbət edir. Mən ibarət olan sözün qüdrəti, kəlamın hikməti kitabını da mütləq sizin təqdim eləyəcəm. Və sizin Azərbaycan ədəbiyyatına olan xidmətinizi qiymətləndirərək və arz eləyərdik ki, bizim kitabları da dünyada yayasın. Öy Məhəmməd də, təşəkkür edirik. Kitabxanə net olaraq həmişə sizi və Azərbaycanı təbliğ eləməyə hazırıq. Amma sizin xarakterinizdən və xislətinizdən, özəl insani xüsusiyyətlərinizdən rəli gəlir. Çox sağ olun. Əziz tamaşaçılar, bununla da verilişimizin bu buraxılışı sona yetir. Gələn verilişlərdə maraqlı həmsöhbətlərimizlə sizi çox maraqlı müzakirələr gözləyir. Gələn verilişlərə qədər.